Son vaxtlar sahibsiz itlərin sayı günbəgün artmaqdadır. Bu isə onların insanlara vurduğu ziyanın həcmini artırır. Bu dəfə Xaçmazda bir ailənin 4 üzvünü itişləyib. Hadisə rayonun Qaraçaycək kəndində qeydə alınıb. Kənd sakinləri 68 yaşlı Gülçöhrə Polad qızı Nuriyeva, 67 yaşlı Səccarə Əlif qızı Nuriyeva, 24 yaşlı Novruz Ramizoğlu Nuriyev və 37 yaşlı Leyla Mürsəl qızı Poladova sahibsiz itin hücumuna məruz qalıb. Bilmirəm, qoşa görmürəm. İt gəldi, ay dedim, ay dedim. İtdim ana, hücumlandı. Mən də gördüm, yox, heç bir şey əlmə keçmir. Əlim yapışdı əlmə. İki dəfə. Sonra geldi, gelin vurdu şeyi, iti çubuğuna. Çubuğuna vuran gibi kayıttı onu üstüne. O dişledi, yine, yine ondan çıkıp yine yapıştı ikinci defa bana. El bizden işte. Ha, yine gör, istedim ki şey diyeyim, bu elim atayım. Dedim ki, o cehennem bu yaralandı, bunu verdim. Verdim bu elimi. Kardeşim uşağı ha, hayatlarında şey deyip. Ula itlerini karpışıp, uşağı gidip vursun kolasına, yapışıp uşağı da. Uşağı boğazından yapışıp, cırmağlayıp lan kolunu. Yaralılar Xaçmaz rayon mərkəzi xəstəxanasına çatdırılıb və onlara quduzluq əleyhinə peyvənd vurulub. Xaçmaz rayon Qaraçaycək kənd sakinləri küçə itinin hücumuna məruz qalmışdılar. Hadisə nəticəsində 4 nəfər, 3-ü qadın, 1-i kişi deməli, həsarət almışdı və onlar təbibin tabeliyində olan Xaçmaz rayon mərkəzi xəstəxanasının təcili yardım bölməsinə müraciət etmişlər. Xəstələrin hər birinə lazım olan tibbi yardım göstərildi. Onlara quduzluq əleyhinə zərdab vaksin vurulub və ambulator müalicəyə kafi vəziyyətdə buraxıldılar. Xeyr, heç bir həyatı üçün təhlükə yoxdur. Kənd sakinləri isə bildirir ki, son vaxtlar sahibsiz itlərin sayı kəskin şəkildə çoxalıb. Onlar hesab edir ki, təcili tədbir görülməzsə nəticəsi daha da ağır olacaq. Sahibsiz itin qədəri yoxdur. Vallahi bu belə baxır o, deyirik ki, bu itləri qorumaq lazımdır. Vurmaq olmaz, vurmaq cərimədir. Ancaq bunda Sovetin dövründə Ovçular İttifaqının asobi it vuranı var idi. Şəhərin içində gezirdi, sahibsiz itlər olan kimi, görən kimi ki, sahibsiz itdi, onu zərərləşdi, vururdular. İndi qardaş, iti vurmaq cinayət işidir. Bu İtləri insanlardan əziz tuturlar. Belə şey olmazlar. Necə, bu insanı zədəliyirsə, insanı yaralıyırsa, bu it zərərləşməlidir, vurulmalı, döldürülməlidir. Qeyd edək ki, şimal rayonlarında it dişləmələri ilə bağlı statistika dəhşət saçır. Təkcə cari il ərzində bölgədə 3000 nəfərə yaxın şəxs sahibsiz itlərin hücumuna məruz qalıb, bir nəfər isə dünyasını dəyişib.